Beləliklə, ən əsas oyunçu Elşən bəydən sonra ikinci əsas oyunçu bu 48 tam 10.8 səs faizi ilə xatırladım ki, o SMS düzülüşünü, yəni sıra düzülüşünü alt üst elədi. Halbuki ilk verişimizdə, ötən verişimizdə o ən az səs toplayan idi. Bu SMS nömrəsi 9 olan Qurban İslamovdur. Qurban bəy, zəhmət olmasa. Buyurun, gəlin. Gəlin, əsas oyunçu olun və davam ya tamam deyin. Valla, doğrudan, sözün əsl mənasında siz bugün hamını şoka saldınız. Halbuki keçən həftə oyundan çıxanda, ilk efirimizdə hamı Qurban bəyə belə biraz yazıq baxışlarla baxırdı ki, getdi əldən, gedirsən. Amma sən demə yox, Qurban bəy sürpriz hazırlaymış və təbii ki, bu da bizə daha yaxşı oldu, sevindirici oldu, elə deyilmi? Sevindiricidir. Qurban bəy, sizi tanıyırlar, biz də sizi tanıyırıq, az da olsa, amma sizi daha yaxşı tanımaq üçün biz sizin haqqınızda sujetə baxmalıyıq. Baxaq görək, neynəmsiz, ümumiyyətlə, ümumi halda siz kimsiz? Baxaq mı sujetə? Baxaq. İslamov Qurban Kamaloğlu 1977-ci il dekabrın 20-si dünyaya göz açıb. Uşaq vaxtlarından futbola həvəsi olub. Bəlkə də məşhur futbolçu da ola bilərdi. Amma tale elə gətirdi ki, Qurban gənc yaşlarından dəmir barmaqlıqlar arasına düşdü. 8 il zindan həyatı yaşadı. Hazırda işləyir, ailəlidir, 2 övladı var. Davam ya tamam yarışmasında şans üzünə gülsə, qazanacağı məbləği evinin təmirinə xərcləyəcək. Bəli. Sizi tanıdıq, sujətdən də bir-iki məsələni bildik və oyunun gedişatında biz bu məsələlərə qayıdacaq. Və bunu da bildik ki, siz kifayət qədər, yəni 8 il hansısa bir əziyyətlərlə üzləşmişsiniz. Biz bunlara qayıdacaq, amma Qurban bəy, hansı hissləri keçirdirsiniz? İndi daha çox da həyəcanlıyam. Təbii həyəcan olmalıdır, çünki siz birazdan bu həyəcanın üstünə 100 qat, 1000 qat həyəcan gətirəcəksiniz, davam tamam deyərək. Gözləyirdiniz bunu? Yox. Əsas oyunçu olmağınızı? Yox, xeyr. Kim səs verdi sizə? Mənim birinci baxanlara, iştirakçılara üstə şəkkürümü bildirirəm. Mənə bu birinci çatılanıyorum. Yəni dostlar, tanışlar, görənlər və təbii ki, İlk verişimizdən də mən əminəm ki, sizi tanıyanlar, yəni sizi Qurban bəy kimi davam ya tamamda tanıyanlar sizə səs verdilər. Eləcə də sağ əliniz bütün iştirakçıların başına. Sizin doğmalardan, əzizlərdən bugün oyunda kimsə varmı? Yox, hələli yoxdur. Çünki həyəcanlısınız, bir balaca. Amma istəyərdim ki, qızım gəlsin. Qızınız gəlsin, hazırda burada yoxdur. Yoxdur. Burada yoxdur. Çox güman ki, qızınız bizə baxır. Adı nədir? Arifə. Arifə xanım. Arifə xanım, bizi eşidirsinizsə, Arifə xanıma kömək eləyənlər vardır, yəqin ki, bura gətirmək üçün. Onda biz Arifə xanımı burada gözləyirik. Gəl, atana dəstək ol.
Və biz oyuna başlamaq istəyirik, amma oyuna başlamazdan əvvəl təbii ki, bizə böyük həyəcanı yaşadan məbləğləri görməliyik. Diqqət ekranlara və buradakı lövhəyə. Biz hazırda Bank of Bakunun bizə təqdim etdiyi məbləğləri görəcəyik. Hansı ki, həmin məbləğlər qutuların içindədir. Budur. 50 qəpikdən tutmuş 10.000 manata qədər. 1 manat, 2 manat, 5 manat. Mən sıralamayla saymıram. 1000 manat, 2000, 3000, 5000 və ən yüksək məbləğ 10.000 manat. Həyəcanlanmayın. Su da içə bilərsiniz. İçilmək üçün qoyulub. Qurban bəy, özünüzə gəldinizmi? Hə, bir balaca gəldim. Bir balaca gəldiniz. Yox, bir balaca yox. Ümumilikdə gələk və əyləşək. Əyləşin. Əyləşin. Oyuna başlayaq mı? Başlayaq. Biz oyuna başlayaq. İlk qutu. Çox maraqlıdır ki, ilk qutu hansı olacaq? Çox maraqlıdır. Çünki sizə vaxt veriləcək, fikirləşməyə görə siz fikirləşəcəksiniz. Təbii ki, gördünüz də, birinci oyunumuzda gördünüz. Biz də həyəcanım da gedər. Artıq həyəcanınız gedib. Özünüzün xəbəriniz yoxdur, həyəcanınız yoxdur. Yoxdur, getdi, uçdu. Hansı? Hansı qutunu? Siz artıq qaralamısınız. Mən qaldı 9 nömrəliyə yaxın bir qutu açardım. İndi 8 nömrəliyinə 10 nömrəli də yanmışım. İndi ikisi də gözəl xanımdır. İndi adam bilmir hansını seçsin, necə seçsin. İndi baxalım. Qərarı verin. Bəli. Qərarınız? 10 nömrəli iştirakçı. 10 nömrəli iştirakçı Nigar Babayeva. Buyurun, buyurun. Hə, mən əvvəla hamını salamlayıram. Bütün əkran qarşısında əyləşən tamaşaçıları. Bizə səs verənlərə təşəkkürümü bildirmək istəyirəm hamıya. Məni də çox dəstəkləyiblər. İnşallah mən də əsas oyunçu olaram. Qurban bəyə də bugün uğurlar arzulayıram. İnşallah göy açaram. Sağ ol. Buyurun. Güman eləyək ki, yaxşı olacaq. Çox sağ olun. Güman eləyək. Əsl həyəcan indi. Əsl həyəcan. Getdiyiz həyəcan artır. Güman eləyirəm. Güman eləyirəm ki, yaxşı olacaq. Buyurun. Təbrik. Məncə daha həyəcan olmamalıdır. Qətiyyən həyəcan. Yox, 50% getdi demək. 50% getdi. Qaldı 50%. 50%-i də. Sizcə bu gedişatın davamını Əli Yüngül olmağı kim davam edə bilər?